Rusiyada Murmansk vilayətinin Olengorsk rayonunda baş verən qar uçqunu nəticəsində 2008-ci il təvəllüdlü uşaq ölüb. Kanal 13 bu barədə reporta istinadən xəbər verir. Rusiya Fövqəladə Hallar Nazirliyinin məlumatına görə digər 15 turistin ciddi tibbi yardıma ehtiyacı yoxdur. Fövqəladə hadisə yerinə itlər, 18 xüsusi avadanlıq, 11 qar motosikleti də daxil olmaqla 53 xilas edici cəlb edilib. Qeyd olunub ki, 16 nəfərdən ibarət olan turistik qrupun 13-ü yetkinlik yaşına çatmayanlardır. Hadisə İmandıra stansiyasından 5 kilometr aralıqda Murmansk vilayətinin Xizək marşrutlarının keçdiyi Monçegorsk və Olengorsk bölgəsinin sərhəddində baş verir.